Dünən saat 18 radələrində Kanal S-in qaynar xəttinə Başgönük kəndində qəza baş verməsi ilə əlaqədar olaraq məlumat daxil olub. Dərhal hadisə yerinə yollanan çəkiliş qrupumuz isə orada bir qrup sərxoş insanın yumruğu ilə qarşılaşıblar. Çəkiliş qrupu hadisə yerinə çatana dək qəzanı törədən insanlar avtomobili kənarda olan ağaclıqlarda gizlədib və təcili yardım maşını ilə xəstəxanaya yollanıblar. Çəkiliş zamanı yoldan ötən 99GV659 dövlət nömrə nişanlı Land Rover markalı avtomobil dayanıb və içindən düşən bir qrup şəxs çəkiliş qrupumuza hücum edib. Onlar Kanal S-in xidməti avtomobilinə daxil olaraq orada olan müxbir Xələf Xələfov, operator Namiq Abdurrahmanov, sürücü Ramil Rəsulova qarşı fiziki güc tətbiq ediblər və maşında olan Kanal S-ə məxsus kameranı sındırıblar. Əməkdaşlarımıza qarşı nalayiq sözlər işlədən bu insanlar eyni zamanda kameranın yaddaş kartına həkk olunan materialı operatorun əlindən alıb çaya atıblar. Belə biz gedən momentdə üstümüzə cumdurlar, 6-7 nəfər tökürdülər işinə. Maşına minməyəsəyə, maşına gəlib içəri mənədələrlər, maşın kamera aldılar əlindən. Kamera sındırmaq istəyirdilər, kamera sındırmaq ədələmək istəyirdilər. Kartı çıxartdılar, çıxart tulladılar, həm kamera qabağına sındırdılar da. Karta çıxart tullayıblar suya. Sən vurubdur bilər mi? İki dəcə edilər, qoluma da vurdular, kamera qordum, mən də maşının içində dəyib iki dənə qoluma da edilər, yəni hüngül var dəyib qoluma. İskili vəziyyətdə şəxslər operator əvvəlcə hücum elədilər, mən onlarla deyil tapmağa, danışmağa çalışdım, ancaq alınmadı. Operator hücum elədilər, kameranın deməli ön hissəsini dartdılar, qırdılar. Suya belə oldu ki, gəldik çəkilişə burada. Gördük ki, hası olub, kameranı da çəkmək istədilər. Elə oldu ki, üstümüzə hücum elədilər, kameranı sındırdılar və təzyiq göstərdilər bizə. Hadisədə sındırılan kamera istifadəyə yararsız vəziyyətə düşüb və bununla da Kanal S-ə maddi ziyan vurulub. Orada xoşa gəlməz bir hadisə baş verdi. Bizim çəkiliş qrupasına həm də texnika avadanlığımıza belə deyim, xəsarət yetirdilər. Bizim kameramız artıq sıradan çıxıb və bugünkü gündə Kanal S həmin hadisədə işlənən kameranı istifadə edə bilmir. Məsələ ilə bağlı hüquq mühafizə orqanları məlumatlandırılıb. Hadisə yerinə gələn hüquq mühafizə orqanları və dövlət yol polisi əməkdaşları araşdırma aparıblar. Bununla yanaşı hadisədə zərər çəkən əməkdaşlarımız Şəki şəhər rayon polis şöbəsində olub və izahat veriblər. Kanal S bununla kifayətlənməyərək hadisəni sona dək izləməyi və günahkarların vaxtında tutularaq cəzalandırılması istiqamətində səylərini davam etdirəcək. Həmin şəxslərin qəzaya düşən avtomobil sahibinin yaxınları olduğu ehtimal olunur. Qeyd edək ki, qəza nəticəsində Hüseyn Kaççinoğluna məxsus 90HP152 dövlət nömrə nişanlı Kia markalı avtomobil yoldan çıxaraq aşıb. Nəticədə avtomobildə olan sərnişinlərdən biri, 43 yaşlı Bakı sakini Hüseynova Ayna Abid qızı xəsarət alıb və xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırmalar aparılır.